Səhiyyə Təşkilatının rəhbəri Tedros Adhanom Ghebreyesus bildirib ki, əllərin yuyulması koronavirusa yoluxmanın profilaktikası üçün əsas və ən effektiv vasitələrdən biridir. Telegraf.com xəbər verir ki, bu barədə Ümumdünya Səhiyyə Təşkilatının sədri keçirdiyi brifingdə deyib. O qeyd edib ki, əllərin yuyulması ictimai səhiyyənin ən əhəmiyyətli tədbirlərindən biridir. Təşkilat rəhbərinin sözlərinə görə, bu koronavirus infeksiyasından həm də başqa xəstəliklərdən qorumağa kömək edir. Ghebreyesus diqqəti dünyada milyonlarla insanın əllərini daim yumaq imkanlarına malik olmamasına yönəldib. O həmçinin xatırladıb ki, 5 may əllərin Ümumdünya Gigiyenası günü kimi qeyd edilir.